6 ildir bizim gözlədiyimiz hamısı şeydir. Bu axırı ki, bu öz haqqına qovuşdu. Yəni azadlıq haqqı onun haqqıydı. O çoxdan sınmalıydı. Nəyin kimdi? O 2014 kimi başa tutulmamayanıydı o. Niyə tutulmalıydı ki? Nə demişdi? Nə varmışdı? Kim bunu? Hansı oğur eləmişdi? Hansı statəni qoymuşdur ona? O statəyənin heç bir sonluqda ölüydü. Ona şəxsi qərəz var idi. Onu hamımız bilirik. Hələ yenə çox danışa bilmirəm.